Millet vəkili Fazil Mustafa'ya karşı suiqəst cəhdinin təşkilatçı ve iştirakçılarından 3 nəfərin adı məlum olub. Bununla bağlı Telegram kanallarında foto paylaşılıb. Qeyd edilib ki, suiqəstin təşkilatçısı Azər Kamranoğlu Sərcanovdur. O 1976-cı ildə Salyan rayonunda anadan olub. 2010-2019-cu illərdə 11 dəfə İrana səfər edib. Onun köməkçisi Erşad Tofiqoğlu Əskərovdur. 1983-cü ildə Bakıda anadan olan Erşad Əskərov 2013-2018-ci illərdə 9 dəfə İranda olub. Millət vəkilinə atəş açan isə Səbuhi Vəliyyəddin oğlu Şirvanovdur. 1986-cı il təvəllüdlü Səbuhi Şirvanov 2017-2022-ci illərdə 15 dəfə İranda səfərdə olub. Qeyd edək ki, dünən verilən rəsmi açıqlamaya görə Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun birgə keçirdiyi əməliyyat axtarış, əməliyyat istintaq tədbirləri çərçivəsində 4 nəfər müəyyən olunaraq saxlanılıb. Hazırda onlar Dövlət Təhlükəsizlik Xidmətində dindirilir. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.